müraciət edirəm Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə. Bir Rusiya vətəndaşı kimi mən Azərbaycanda yaşadığım vaxtda düz 4 il bundan qabaq 2015-ci il yanvar ayının 3-ündə zərər çəkmişəm. 4 il bundan qabaq olan cinayət işi üzrə Abşeron rayon polis idarəsində, Abşeron rayon prokurorluğunda cinayət işi üzrə obyektiv istintaq aparılmadığına görə Abşeron rayon hüquq mühafizə orqanlarında cinayət işinə baxılmağından imtina etmişəm. Baş prokuror Zakir Qaralovun qərarı ilə Abşeron hüquq mühafizə, Abşeron rayon hüquq mühafizə orqanlarından cinayət işi alınıb verilib Sumqayıt şəhər hüquq mühafizə orqanlarına. Düz 4 ildir zərər çəkmiş olduğum cinayət işi üzrə bir gündə istintaq aparılmadan müstəntiqlər cinayət işinə xitam verirlər. Müstəntiqlərin xitam verdikləri qərarı Abşeron rayon prokuroru da ləğv eləməyib, Sumqayıt şəhər prokuroru da ləğv eləmir. Sumqayıt şəhər prokuroru da mənə dəfələrlə yazılı cavablar verib, özü də savadsız yazılı cavablar verib ki, müstəntiqin qərarı qanunu və əsaslıdır. Müstəntiqlərin qərarını prokurorlar ləğv eləmədiyi halda məhkəməyə müraciət edirəm, müstəntiqlərin qərarları ləğv olunur məhkəmələrdə. Sonuncu dəfə nə vaxt qərar ləğv olunub? 2015-ci il yanvar ayının 3-ündə olan cinayət işi üzrə Respublika prokurorluğunda cinayət işi qaldırılıb 2016-cı il avqust ayının 5-ində. Bu günə qədər heç bir istintaq aparılmadan müstəntiqlər cinayət işinə xitam verirlər. Mən Azərbaycan Respublikasının prezidentinə dəfələrlə müraciətlər eləmişəm. Hüquq mühafizə orqanlarının özbaşınalığından heç bir istintaq aparılmadan cinayət işinə xitam verdiklərinə görə, prokurorlar da qanunsuz hərəkətlər elədiklərinə görə Azərbaycan Respublikasının prezidentinə dəfələrlə müraciətlər eləmişəm. Azərbaycan Respublikasının prezidenti mənim müraciətlərimə obyektiv baxmadan heç bir reaksiya verilməyib. Rusiya vətəndaşı olduğuma görə Rusiyanın prezidenti Vladimir Vladimirovich Putinə bir dəfə müraciət eləməyimlə prokurorların, hüquq mühafizə orqan işçilərinin Respublika prokurorluğunda ləğv eləmək istəmədikləri cinayət işi Respublika prokurorluğunda ləğv olunur. Sumqayıt şəhər polis idarəsinin müstəntiqi Şahbazov Elşadın may ayının 20-sində cinayət işinə xitam verdiyi qərarı prokuror ləğv eləmədiyinə görə məhkəməyə müraciət eləmişəm. Sentyabrın ayının 27-sində müstəntiqin qanunsuz və əsassız qərarı ləğv olunub. Sumqayıt şəhər prokuroru yenə növbəti dəfə, axırıncı dəfə demək olar ki, axırıncı dəfə cinayət işi üzrə istintaq aparılmağı üçün yenə də materialı verib Şahbazov Elşidə, müstəntiq Şahbazov Elşidə 2018-ci il noyabr ayının 14-də cinayət işinə xitam verib. Bu qanunsuz və əsassız qərarın ləğv olunmağı üçün Sumqayıt şəhər prokuroruna etdiyi müraciətə Sumqayıt şəhər prokuroru mənə yazılı surətdə cavab verib ki, Sumqayıt şəhər prokuroru Elşad Şahbazovun qərarı qanuni və əsaslıdır. Cinayət işini Daxili İşlər Nazirliyi Baş İstintaq və Təhqiqat İdarəsinə göndərdiyimizə görə Baş İstintaq Təhqiqat İdarəsinə müraciət eləyə bilərsən. Hansı ki, halbuki müstəntiqin qanunsuz və əsassız qərarını şəhər prokuroru, Sumqayıt şəhər prokuroru ləğv eləməli olduğu halda ləğv eləmək istəmir. Ona görə ki, məmur göstərişlərinə qulluq eləyir Sumqayıt şəhərin prokuroru, savadsız prokuroru. Xahiş eləyirəm Azərbaycan Respublikasının prezidentindən mənim bu şikayətimə heç olmasa
obyektiv baxılmağı üçün Azərbaycan Respublikasının prezidenti öz mövqeyini bildirsin.